Davam edirik. Dünyanın ən geniş asma körpüsünün inşaatı sürətlə davam edir. Söhbət İstanbul şəhərində inşa edilən Yavuz Sultan Səlim körpüsündən gedir. Bu inşaat işləri tamamlandıqdan sonra dünyanın ən geniş asma körpüsü və keçidi olacaq. Yavuz Sultan Səlim körpüsü 59 metr eni və 1408 metrlik uzunluğu ilə dünyanın ən geniş və ən uzun rel sisteminə malik asma körpüsü adını qazanacaq. Körpünün tikinti işlərini artıq dənizdən rahatlıqla görmək mümkündür. Hündürlüyü 322 metrdən çox olacaq körpünün üzərində avtomobillərin maniyyəsiz hərəkəti üçün 8 hərəkət zolağı eləcə də 2 xətli dəmir yol reysləri də salınacaq. Bununla da İstanbulun Avropa və Asiya hissəsini birləşdirən körpü tıxacların aradan qaldırılmasında böyük rol oynayacaq. Yavuz Sultan Səlim körpüsünün konsept dizaynını və memarlıq işini isə məşhur fransız memar Michel Verlojo icra edir. İqtisadçı ekspertlər hesab edir ki, Bosfor boğazı üzərində qurulan Yavuz Sultan Səlim körpüsü sayəsində Türkiyə iqtisadiyyatında müsbət dəyişikliklər gözlənilir. Hazırda ərazidə 24 saatlıq iş rejimi tətbiq olunub. Körpünün tikintisinin bu il oktyabrın 29-unda başa çatması planlaşdırılır.